Füzuli'den Şuşaya yolun inşasına start verilib. Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyev layihənin icrasının gedişiyle tanış olublar. Bu yol bizi Qarabağın tacı olan Şuşa şəhərinə aparır deyən dövlət başçısı bu əlamətdar hadisə münasibəti ilə Azərbaycan xalqını təbrik edib bildirib ki, bu işğaldan azad edilmiş torpaqlarda icra edilən birinci layihədir. Bugün artık biz quruculuq işlerine başlamışıq. Qələbə günündən 8 gün keçəndən sonra ve Ermənistanın kapitulyasiyasından 6 gün keçəndən sonra artık bu yerde Alxanlı qəsəbəsində Füzuli Şuşa avtomobil yolu çəkilir. Bu yol çok rahat olacak, geniş olacak ve bu yol imkan verecek ki Şuşaya rahat gedib gələ bilək. İkinci Qarabağ müharibəsi bizim şanlı qələbəmizdir. İşğal edilmiş torpaqlar işğalçılardan azad edilib. Hal-hazırda düşmən tərəfindən vurulmuş ziyan hesablanır və dəqiq hesablanacaq. Bütün zərər çəkmiş insanlar dövlət dəstəyi hesabına öz dədə-baba torpaqlarına qayıdacaqlar. Bu işləri biz planlı şəkildə aparacağıq. İlk növbədə ziyanın hesablanması, dəqiq uçotun aparılması, ondan sonra bərpa yenidən qurma işləri. Prezident İlham Əliyev Füzuli şəhərində şanlı Azərbaycan bayrağını qaldırıb. Biz Füzuliyə qayıtmışıq deyən dövlət başçısı Ermənistanın vəhşicəsinə şəhəri dağıtdığını qeyd edib. Bildirib ki, bütün dünya ermənilərin bu vəhşiliyini görməlidir. 44 gün ərzində Azərbaycan ordusunun öz gücünü göstərdiyini, Ermənistanın güclü ordusu haqqında olan mifi darmadağın etdiyini diqqətə çatdırıb. Bildirib ki, bu müddətdə olan təzyiqlərə baxmayaraq Azərbaycan dayanmadı. Dövlət başçısı verdiyi bütün sözləri yerinə yetirdiyini qeyd edib. Demişdim ki, heç vaxt biz imkan verə bilmərik ki, tarixi Azərbaycan torpağında ikinci erməni dövləti yaradılsın. Demişdim ki, heç vaxt Azərbaycanın ərazi bütövlüyü, danışıqlar mövzusu olmayıb və olmayacaq. Demişdim ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Demişdim ki, sülh yolu ilə mümkün olmasa, hərbi yolla bunu bərpa edəcək. Mənim çıxışlarım hər yerdə var, dərc edilib. Bu sözləri demişəm və buna əməl etmişəm. Ərazi bütövlüyümüzü bərpa etmişik. İşğalçıları, işğal edilmiş torpaqlarla qovmuşuq. İkinci erməni dövlətinin yaradılmasına imkan verməmişik. Heç bir status haqqında söhbət gedə bilməz. Vahid Azərbaycan dövləti var. Çox millətli, çox konfessiyalı, mütərəqqi Azərbaycan dövləti var. Bütün Azərbaycan vətəndaşları, bütün xalqların, dinlərin nümayəndələri normal yaşayırlar. Mehribanlıq, sülh şəraitində yaşayırlar. Erməni xalqı da belə yaşayacaq. Bizim erməni xalqı ilə işimiz yoxdur. Mən bu 44 gün ərzində çoxsaylı müsahibələrimdə demişəm. Onlar bizim vətəndaşlarımızdır. Və onlar görəcəklər ki, Azərbaycan rəhbərliyi altında onlar yaxşı yaşayacaqlar. O kriminal, qorxaq xunta rejimindən öz yaxasını qurtarmalıdır. Dövlət başçısı yol kənarına toplaşan insanlarla görüşüb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Xudafərin körpüsünə gediblər. Prezident İlham Əliyev Xudafərin körpüsündə Azərbaycan bayrağını qaldırıb.
Prezident və birinci xanım işğaldan azad olunan Cəbrayıl şəhərində doğublar. Dövlət başçısı bəyan edib ki, Ermənistan törətdiyi bütün vəhşiliklərə, dağıntılara görə cavab verəcək. Cavab verəcəklər. Beynəlxalq məhkəmələrdə cavab verəcəklər. Mən demişəm, bir də demək istəyirəm ki, beynəlxalq qurumlar gələcək, ekspertlər gələcək, bütün ziyan hesablanacaq. 30 il ərzində bizə vurulmuş ziyan hesablanacaq və bu günlərdə Kəlbəcəri dağıdan, meşələri qıran, binaları, məktəbləri yandıran düşmən onun da cavabını verəcək. Onlar hesab edirlər ki, bu dağıntılardan sonra heç vaxt Azərbaycan əhalisi bura qayıtmayacaq. O məqsədlə buranı dağıdıblar. Amma səhv ediblər. Biz qayıtmışıq, bax durmuşuq burada, öz doğma torpağımızda, Cəbrayıl şəhərində. Və bütün buraları bərpa edəcək. Yeni, böyük baş plan tərtib ediləcək, müvəfiq göstərişlər verilib, hər bir şəhər üçün xüsusi bir baş plan tərtib ediləcək. Burada bütün inzibati binalar, ictimai binalar, məktəblər, tibb ocaqları yaradılacaq, bütün infrastruktur yaradılacaq, küçələr salınacaq, parklar, xiyabanlar salınacaq. Bütün şəhərlərdə qələbə abidələri ucaldılacaq və həyat qayıdacaq. Bizim parlaq qələbəmiz təkcə ölkəmizin ərazi bütövlüyünün bərpası deyil. Bu, şərlə xeyir qüvvələrin mübarizəsidir. Şər qüvvələr məğlub olub. Biz qalib gəlmişik deyən Prezident İlham Əliyev qeyd edib ki, biz vuruşa-vuruşa qayıtmışıq. Heç kim bizə bu torpaqları bağışlamayıb. Haqq ədalət zəfər çaldı. Müzəffər Azərbaycan ordusu zəfər çaldı. Düşmənin beli qırıldı, düşmən torpaqlarımızdan qovuldu. Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı və əbədi dalğalanacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.